Bismillahirrahmanirrahim. Elhamdalahu va salatu wassalamu ala malla nabiyyi bada ama ba'd. Salamun aleykum ve rahmetullah. Biz Ramazan ayında Umre'dən danışırıq. Umre ziyarəti əsas baxandı, nə baxanda 4 dənə kəlmədir. 4 dənə əsas əməldir Umre. Umre ziyarəti Həcc ilə müqayisəyəndə hasandır və tezdir. O ziyarətdə qurban kəsmək yoxdur Həccəcəcə kimi. O ziyarətdə məsələn Mina, Müzdələfə, Arafə yoxdur. O ibadət kimi neçə gün davam eləmir. Əksinə, Umrə ziyarəti neçə saat davam edən bir ibadətdir. Deməli, əsas 4 kəlmədir. 1-ci nədir? Ehram. Ehram. Ehram, yəni o kişilər o ağ ki özlərini bürürlər, ehram adlanır və onu miqat deyilən bir yer var, müəyyən yerlər var təyin olunub. Oradan keçəndə artıq sən kişi, qadın yox, kişi ehramlı olmalıdır ki, niyyət eləyəndə sən artıq ehramda ikən niyyət eləməy. Niyyət eləməsən ki, mən Umrə ziyarət eləyirəm. Miqat da təyin olunmuş bir yerlərdir. Ən birinci, yəni Umrə ziyarətində bu budur, yəni ehramı geymək. Həmçinin ikinci tavaf Ümərədə mühüm məsələlərdən təvaf. Eee, təvaf da Kəbəni təvaf etməkdir. Yeganə yerdir ki, dünyada təvaf icazə verilib. Başqa yerdə təvaf icazə verilməyib. Buna görə bəzən bəzən görürsən ki, kimsə gedib hansısa qəbri təvaf eləyir və ya hansısa ağacı və ya nə isə olmaz, olmaz. Yəni təvaf Yalnız Kəbəni olar. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm təvaf edir və səhabələr ancaq Kəbəni eləyib. Başqa yerə təvaf edə bilməyiblər. Və bu da mühüm qaytdır. Deməli, ehram ömrə ziyarəti birinci ehramdan başlayır. Sonra Kəbəni təvəfdan, sonra 3-cü Səfa Mərvə deyirlər ona. Səfa Mərvəyə getmək. Kəbədə 7 dəfə təvəf olunur. Deməli, sol çeynən Kəbəyə baxmalıdır və ə, səfa mərvada 7 dəfə edilir. 7 dəfə. Səfada başlayırsan, mərvada 7-ci bitirirsən. O ibadəti 4-cü gəlir, o da saçından almaq. Tam götürmək və ya almaq. 2 hal da gəlib, ya tam götür, ya da qısaltgina. Qadın isə atsa götürür. Yəni qadın saçının uzunlar, məsələn, orada lazım deyil. O safan Mərvada lazım deyil onu qısatmaq. Qadın məsələn öz yerinə gedir artıq. Artıq əminamanlıq yerdə rahat gözlərdən uzaq götürür saçından, lap dibindən binans götürür məsalan. Tam. Amma kişi isə ya qısaldır tam şəkildə, bir damcı buradan götürməklə yox. Tam hər yandan. Ya da tam götürür. Tam saçının qırxır tam. Ümrə bax bunlardan ibarətdir. Əsas 4 şeydir. Ehram, tavaf, Kəbəni tavaf, Səfa Mərvə səy eləmək, bir də başını qısatmaq və ya tam qıxmaq. Və bununla Ümrə ziyarəti bitir. Əsas şeylər bunlardır. Allah Subhanahu taala bizə eşrif fəydalarında nəsib eləsin. Assalamu aleykum və rahmetullah və bərəkətu.